Şurada bildiğiniz gibi bu günleri bizim sizin adını taşıyan Nail Karaşov'un ad günüdür. 31.03.1973 yılında Salyan Rayonu Sarıvan kəndində anadan olmuşdur. Nail kardeşimiz, Nail şəhidimiz bilirsiniz ki, Kərbəzərdə gedən döyüşlərdə sürətlə iştirak etmiş və şəhidliyi zirvəsinə uzanmışdır. Şurada şəhidliyi elə bir zirvədir ki, ən uzaq bir zirvədir. Və o zirvədə şəhidimiz, Nail kardeşimiz həmin zirvəyə uzanmışdır. Və bu günləri biz fəxr etməliyik ki, fəxr edirik ki, biz Nail şəhidimiz, qardaşımızın sinimiz onun adını başlayır və hər zamanda onun adını qürurla yad edir. Və bununla da biz bütün şəhidlərimizin qarşısında baş əyirik və Nail qardaşımızın cənnətdəki mülkünü mübarək olsun deyirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Millətimiz haqq yolçusu, haqqın üzü dönən deyil. Bayrağımız üç rənglidir. Yüksəldisə enən deyil. Bu bayraqda ölməz ruhu həm keçmişdir, həm gələcək. Yurdumuzun hər nəğməsi ay ulduzla, ay ulduzla yüksələcək. Can sağlığı başta müəllimə. Boya başa çatdırsınlar. Qabil müəllim, sizə minnətdaram. Müəllimə, sizə də minnətdaram. Ümumiyyətlə məktəbin pedagoji kollektivinə öz minnətdarlığımı bildirirəm ki, gözəl o dərs saatınızı bu işə qatmışsınız, məşğul olmuşsunuz. Bir daha sağ olun, var olun. Allah canınızı sağ eləsin. Allah təala bütün şəhidləri rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.
Allah sağ olsun. Sağ ol. Çık. Şəkildə Əlvida deməyinin adı da şəhid olmuş. Elə bugün sizə danışacağımız qəhrəman da Nail Cahangir oğlu Qaraşov. Bu müqəddəs zirvəyə yüksəlmişdir. Bugün onun doğum günüdür. Yaşasaydı 49 yaşını qeyd edəcəkdir. Gözün aydın olsun şəhidin. Şəhid olduğun Kəlbəcər dağları işğaldan azad olunub. Nail Cahangir oğlu Qaraşov 1973-cü ilin baharında, martın 31-də Sarvan kəndində dünyaya göz açmışdır. Evin üçüncü övladı idi. Nail sadə həyat yolu keçmiş, əmək çox bilən, zarafatsız, sadə, şux qaməti ilə diqqəti cəlb edən cəsur oğul idi. Nail Laçın dağlarının qorxmaz qartalı, heç vaxt ölümdən qorxmayan, kişi kimi düşmənlə əlbəyaxı döyüşdə qəhrəmancasına şəhid olmuşdur. Bir vaxt təbrikə evinə gələndə, indi isə məzarının üstünə gəlir, şad üzündə, şəninə xoş sözlər deyəndər, məzarın önündə sükut eyləyir. İndi isə sözü İsfəndiyar Həsənov adına Sarvan kənd tam orta məktəbinin Nail Qaraşov adına 8 sinif şagirdlərinə verək. Türk qanı axır bu damarlarımızdan, bunu sübut etdi şanlı ordumuz, ölərik dönmərik diyarımızdan, yenə bütövləndi ana yurdumuz. Adınız keçsə də məzar daşına, hərəniz bir tarix yazmışsınız siz, köçərək tarixin qaniyyət daşına. Sirli bir yuxunu yazmışsınız siz. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Həyata doymamış, dünya görməmiş. Arzusu qəlbində bir cavan yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Toyda oynamamış, körpə görməmiş. Leylisi qəlbində bir məcnun yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Səni tanımamış, məni görməmiş. Bizim üçün ölən bir igid yatır. Soyuq deməmiş, qorxu bilməmiş. Vətən üçün ölən qəhrəman yatır. Vətən sevgisini öyrədən atam, şərəfli ölümlə nurlanır evin. Oğlum vətənsin, çeşdi canından, qurur duy mənimlə, ağlama sevin. Sığınıb torpağa, ağlama ana, övlad həsrəti ilə yanmasın canın. Adımı tarixə həqq etmişəm, mən igid oğluyam Azərbaycanın. 4 nəfər aparır cansız canımı. Şəhidlər önündə hamı baş əyir. Bu torpaq uğrunda canını verən qəhrəman oğullar məni gözləyir.
Qəlbin şəhidliyə doğru can attı. Başını uca tut, ağlama ana. Şəhidlər qanıyla tarix yarattı. Canı fəda olsun Azərbaycana. Ölüm qorxutmadı biz şəhidləri. Razıyan bölünsün cansız canın tək. Torpaqlar işğaldan edilsin azad. Daha ağlamasın bu ana vətən. Fərhadsız şirinlər çoxdur dünyada. Bizim də sevgimiz çırpıldı daşa. Nişan üzüyümüz xatirə qaldı. Çevrildim gözündən süzülən yaşa. Əziz məktəbli balalar, əziz mərasim iştirakçıları, ilk olaraq mənim şəhid ailəsi, bizim əzizimiz, Asaqqanlı Uşad, Zahir müəllim, qarşınızda baş əyirəm və yaxınlarına doğmalarına səbir Allahdan diləyirəm. Siz inanın, əziz balalar, biz bura gəlirik. İnanın, siz bu dediyiniz şiirlərlə, siz o qədər kövrəldirsiniz ki, vallahi bəlkə də yaş öz işini görür, dözə bilmir. Sizin o quşçuvaz ürəyə qədər kövrək ürəyinizdə vətən boyda bir vətən var. Var olasız, köksünüzdə həmşə vətənpərvər ruhuyla döyünən ürəyiniz döyünsün. Bilirsiniz, burada çıxış eləmək həddindən artıq çətindir. Çətindir ona görə ki, bir şəhidin haqqında danışmaq, onun geridə qalan tarixini yada gətirmək əlbəttə çətindir. Bəzən bir şəhid ailələrinə təskinlik veririk, səbir diləyirik. O anı bir təskinlikdir. Onun yarası, onun qüssəsi, kədəri, o həyatdan köçənə qədər onun qəlbində olur, ürəyində olur. Ancaq yenə təskinlik veririk.
Nail haqqında danışmaq ilk dəfədir Cahangir müəllim. Mən bu çıxışımla bunları əlavə edirəm. Nailə şəhid olan günü yadımdadır. Ruhu şad olsun. Elimizin ağsaqqalı Zəfər dayı ilə atam hazır gəldi bizə. Dedi ki, Əlbirzan, maşını çıxardarsan bir yer var gedəcək ora. Namazlarını qıldılar. Maşına oturdu. Kətdə işıq sönmüşdü, qaranlıq bir gün idi. Dedim ki, Zəfərəm, hara gedəcək? Dedim, bala, şəhid gəlir. Hara gedəcək? Səylənə gedəcək. O tarix yadımdan çıxmır mənə. Nailim, mən şəhidlik, o iki cüssəli bədənin gördüm mən onda. Doğrudan onun elə dünyadan köçən o bədəmdə də bir yiğidlik vardı. Nail'i o vaxtı Rusiyyətdə xidmət edirdi. Onu bura gətirən nə idi görəm? Onu bura gətirən ürəyindəki vətən eşqi idi, vətən məhəbbəti idi. Birinci Qarabağ müharibəsi ümumiyyətlə gələcək müharibə üçün bir örnək məktəbi idi, yiğidlik məktəbi idi. Hələ o dövrdə, 30 il bundan qabaq gecən o dövrdə elə müasir silahlar da yox idi. Artıq indi doğrudur, cürbəcür müasir silahlarla silahlı bizim hərbi qüvvəmiz, hərbi ordumuz Nail Əlbəyaxa döyüşə girmişdi. Hətta onu düşmənlə Əlbəyaxa döyüşdə bıçaqla da vurdular. Bilirsiniz, çox çətin bir döyüşlər idi o vaxtı. Nail özü üç günlərlə meşələrdə asusuz qalmışdı. Yenə deyirəm ki, onlar bizim örnək məktəb oldular. İndiki şəhidlərim üçün vətənpərvər məktəb oldular. Yenə deyirəm, vaxt olacaq, azad olmuş o torpaqları doğru özləri görmədilər. Qanlarla bir tarix yazdılar. Şəhidlik zirvəsinə uzadılar. Ancaq vaxt olacaq, onların əzizləri, doğmaları o torpağı ziyarətə gedəndə, o torpaqların hər daşında, hər torpağın qarışında onların axan qanları var. O ki, deyirəm, qurban olum, asla gəzin o torpaqda, orada şəhid nəfəsi var. Qan qarışan o torpaqda sönmüş şəhid nəfəsi var. Qurban olum, asla gəzin o dağlarda, o daşlarda, o dağlarda, o daşlarda qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum, ana torpaq, bərk qucaqla sən balanı, güllə dəyən şəhidimin evdə qalan balası var. Allah şəhidlərimizi rəhmət eləsin. Bunların ruhu qarşısında baş əyirik. Sizlərə də əziz balalarımız, gələcək cəmiyyət üçün vətənpərvər ruhunda böyüyün, vətənimizi sevin, Allah sizlərə yar olsun. Əziz bura yığılan Sarvan cəmaatı, məktəblilər, gözəl şagirdlər, müəllimlər, həkimlər, hamınıza öz minnətdarlığımı bildirirəm ki, belə bir o soyuqlu havada vaxt ayırıb bu tədbirdə iştirak edirsiniz. Çünki bu tədbir Əlmirzə müəllimin dediyi kimi şəhid məclisidir. Bunu hamımız örnək bilməliyik. Necə Gündosu Sarvanlı yazır, torpaq üçün alışyan ömür olsun firavan, 16 şəhiddi, 16 şəhid divarı, qəhrəman kənddi Sarvan. Bax, hamımız Sarvanlıyıq. O qəhrəmanlar bizim balalarımız, qardaşlarımız, atalarımızdır. Allah onları qəni-qəni rəhmət eləsin. Mən çox vaxtınızı almaq istəmirəm. Bu fidan balalara ayaqların altına düşüb çox sağ olun deyirəm. Çünki bunlar bizim gələcəyimizdir. Bunlar bizdən tərbiyə alırlar və gələcəkdə bizim verdiyimiz tərbiyəni həyata keçirdirlər. Mən sizə, əziz balalarım, can sağlığı arzulayıram. Sizə dərslərinizdə uğurlar arzulayıram. Sizi böyüdən valideynə Allah ömür versin, can sağlığı versin. Müəllimə də təbrik edirəm. Müəllimə də çox sağ ol deyirəm. Sağ olun. Qabıl müəllimə, xanım müəllimə, mən ona minnətdarlığımı bildirirəm. Ona görə ki, bütün tədbirlərin hazırlanıb,
hayata geçirilmesinde müəllimənin böyük bir rolu olur. Allah razı olsun. Məktəb kollektivinə, pedagoji kollektivinə, onun rəhbərinə və bu balalara, gələn dostlarıma, aşnalarıma, hamısına, hamımıza çox sağ ol deyirəm. Və qarşınızda başayıb bir kəlmə deyirəm. Allah şəhidlərimizi rəhmət eləsin. Amin. Sağ olun.